Deməli biz əvvəl götürdük ki, əsaslar vardı, hansı ki insan əsasları bilməlidir ki, sabit qədəm olsun, Allahın dinində ayaqları büdürəməsin. Çünki insan sabit olandan sonra ayaqlar büdürə bilər. Yəni yolunu aza bilər. Allah da Quranda buyurur ki, فَتَزِلَّ قَدَمٌ بَعْدَ ثُبُوتِهَا Yoxsa ayaqlar sabit olandan sonra sürüşə bilər. Ayaqlar, insan ayaqları sürüşə bilər. Ona görə əsaslar var. Və biz əsaslardan götürdük, üç dənəsini götürmüşdük. Da ki, birinci əsas yol bir dənədir. Allaha tərəf gedən yol birdir. O da Peyğəmbər sallallahu aleyhi ve sellemin olduğu yol. Və ikinci əsas Quran və sünnəni başa düşmək üçün sələflərin, keçmiş müsəlmanların başa düşdüyü kimi, onların anladığı kimi anlamaq lazımdır. Sonra üçüncü əsas götürdük ki, başçılıq, böyüklük dində elmləndir. Elmlə olur. Və indi də dördüncü əsaslardan dördüncüsü deyir ki, Sımamul əməni minəl kufri vəl əziməti bittibə'i kitab və sünnə Küfür və məğlubiyyətdən salamat qalmağın, əminəmanlığın yolu əsası Quran və sünnəyə tabiçlikdədir. İnsan küfürdən, məğlubiyyətdən salamat qalmaq istəyirsə, Allahın yardımını istəyirsə, Quran və sünnəyə tabiçlikdədir. Bəzən olur görsən insanlar, xüsusən də bu son dövrlərdə Quran sünnə deyirlər, amma ki həqiqətdə Quran sünnədən uzaq düşüblər. Ta ki Əndəlus, yəni İspaniya, Fələstin əldən çıxandan sonra ta ki bu günə qədər. Lakin iddiada, yəni iddia edirlər ki, Quran sünnə, amma ki həqiqətdə Quran və sünnə kənarda qalmışdır. Quran və sünnəyə münasibətləri zəiflədiyi üçün, Allahın göndərdiyi vəhiyə səhlənkər yanaşdıqları üçün Allahın gözündən düşürlər. Və başqa şeylərə baxılır. Yəni, zahiri, yəni kafirlərdə, qeyri-müsəlmanlarda olan zahiri növbə-növ müxtəlif vasitələr, istəyir kitab əhli olsun, istəyir ateistlər olsun, onlardakı zahiri inkişaf, dünyavi inkişaf ona baxırlar ki, sanki ona çatmaq üçün onlarda olan şey bizdə də olsun deyə Quran sünnəyə vaxt ayırmaqdansa deyirlər ki, başqa şeyə vaxt ayıraq. Ki, onu əldə eləmək üçün, əgər onu əldə eləsək, onda biz üstün olasıyıq. Yəni, bəzən müsəlman fikirləşir də. Və deyir ki, hətta bu iddia haqq olsa da, halbuki haqq deyil, biraz haqqdan ola bilər nəsə var. Ki, müsəlman da haradasa güc-qüvvət toplamalıdır. Lakin deyir, bu fikir özü-özünü günahdır. Ki, iki vəhiydən, Quran sünnədən insanları uzaqlaşdırmaq və maddiyyətə yönətmək. Həm öyrənmək, həm öyrətməkdən uzaq durub maddiyyətə üst tutmaq. Demək, əgər bilmirlərmi ki, yəni bu cür iddiada olanlar, ki, nə qədər ki siz iki vəhiydən yapışıbsınız, Quran və hədislər, kafirlər sizə qadir olmayacaqlar. Allah da buyurur,
يَا اَيُّهَا الَّذ۪ينَ آمَنُوا اِنْ تُطِيعُوا فَر۪يقًا مِنَ الَّذ۪ينَ اُوتُوا الْكِتَابَ يَرُدُّوكُمْ بَعْدَ اِيمَانِكُمْ كَافِرِينَ Ey iman getirenler! Eğer kitap ehlinden, kitap verilenlerden olan bir desteğe itaat etseniz, tabi olsanız, onlar sizi imanınızdan sonra kafir olarak geri kaytaracaklar. وَكَيْفَ تَكْفُرُونَ وَاَنْتُمْ تُطْلَى عَلَيْكُمْ اَيَاتُ اللّٰهِ وَف۪يكُمْ رَسُولُمْ Size Allah'ın ayetleri okunduğu halde ve sizin aranızda Allah'ın elçisi ola ola siz nece küfür edersiniz, inkar edersiniz. وَمَنْ يَعْتَصِمْ بِاللّٰهِ فَقَدْ هُدِيَ اِلٰى صِرَاطٍ مُسْتَقِيمٍ Ve kim de Allah'tan mühkem yapışarsa artık doğru, düzgün yola, sırat-ı müstakime yönelmiş olar, hidayet olmuş olar. Ve bu ayete iki faydalardan iki esas mühim fayda var. Yani kim ki iki vehye tabi olur, küfürden salamak kalır. Kur'an ve sünneye tabi olan insan küfürden korunmuş olar. İbn-i Kesir bu ayet hakkında buyurur ki, yani ne kadar ki siz vehiden yapışırsınız, küfür sizden uzaktır. Ne kadar ki size ayetler nazil olur gece gündüz, küfür sizden uzaktır. Ve Peygamber sallallahu aleyhi ve sellem de size onu okuyor, yani vehyi okuyor ve size çattırır. Ve ikinci fayda, Allah Teala burada Müslümanlar için yani hile, kurulan hilelerin en büyüğünü zikredi. Bu da neydi? Müslümanları küfre salmak. Yani bir var Allah'la diyerken sizi öldürmek isterler, sizi belirlemek isterler, kovmak isterler ama bunların içerisinde en büyük olan küfre salmayı Allah'la zikretti. Hatta başka ayet Allah'la buyuruyor ki وَدَّ كَثِيرٌ مِنَ الْكِتَبِ لَوْ يَرُدُّونَكُمْ مِنْ بَعْدِ اِمَانِكُمْ كُفَّارًا حَسَدًا مِنْ عَنْدِ اَنْفُسِهِمْ مِنْ بَعْدِ مَا تَبَيْنَهُمْ حَقِّ Kitap ehlinde olan çoksu isterdiler, arzuluyorlar ki sizi imanınızdan sonra geri kaytarıp küfre salsınlar. Özlerinden olan hesetten. Onlara hak beyan olandan sonra. Sanki Allah da burada diyor ki ne kadar onların mekri hilesi olsa da büyük hile kursalar da öyle bir hile ki o hileyle az kalan ki dağlar yerinden oynasın. Sizin imanınız yerinden oynamaz ne kadar ki siz vehyi Kur'an ve sünneti okuyursunuz oynamış olursunuz. وَاِنْ كَانَ مَكْرُهُمْ لِتَزُولَ مِنْهُ الْجِبَالِ Hatta onların mekri az kalır ki dağlar yerinden oynasın. Ve Allah Teala hayat menbeini vehid etmiştir. اَيُّهَا الَّذ۪ينَ اَمَنُوا اِسْتَجِيبُوا لِلّٰهِ وَلِلْرَسُولِ اِذَا دَعَاكُمْ لِمَا يُحْيِيكُمْ Ey iman getirenler, Allah ve Resulü size hayat veren şeye sizi çağıranda icabet edin. Demek Allah ve Resulü'nün çağırdığı şey nedir? Hayattır. Ve iki hayatın en büyük var kalp hayatı, var zahir hayat. Bu ikisinden en büyüğü kalp hayatıdır. Ve insanlar içerisinde hayatı en yakşı olan, en diri insan vehye tabi olandır. Zelaletten en emin insan vehye tabi olandır. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki Teraktu fikum şey'in sizin içinizde iki şey terk ettim. Len tadillu ba'dahuma. Ondan sonra siz hiç vakit azmazsınız. Allah'ın kitabı ve benim sünnetim. Ve len yeteferraka. Bu ikisi birbirinden ayrılan değil. Hatta yerde ala havd. Ta ki havuz yani kıyamet kopana kadar bu ikisi birbirinden ayrılan değildir. Ve Ebu Bakr radıyallahu anh diyor ki Lestu teriken şey'en kâne Resulullah sallallahu aleyhi ve sellem ya'melu bihi illa amiltu bihi. Peygamber sallallahu aleyhi ve sellemin ettiği hiç neyi terk eden değilim. Onu edeceğim. Fe inni akhsha in taraktu şey'en min emrihi en azir. Ben de korkuram ki onun emrinden neyse bir şey terk etsem azaram. Bir tane şeyi ümmetin sıddıkı cennetle müjdelenen barisinde ayet nazil olan insan diyor ki bir şeyi, emrinden bir şeyi terk etsem korkuram ki azaram.
Halbuki Peygamber sallallahu aleyhi ve sellemin sünnesinden mühkem yapışan insan idi. Ve Umar radıyallahu anh'u ne vakit Ebubekir halife seçilir? Bukhari ve Müslim'de geçen hadiste Ebu Hureyre'den ilk ne vakit ki Peygamber sallallahu aleyhi ve sellem dünyasını değişti ve Ebubekir halife seçildi ve Ereblerden de küfreden küfretti. Yani dinden çıktı. Umar radıyallahu anh'u Ebubekir'e dedi ki sen insanlarla nice vuruşursan, halbuki Peygamber sallallahu aleyhi ve sellem demişti ki umirten ukatilen nes hatta yekul la ilahe illallah. İnsanlarla vuruşmak bana emrolundu ta ki onlar la ilahe illallah diyene kadar. Femen kâle la ilahe illallah asama minni ma lehu ve nefsehu. Kim de la ilahe illallah diyerse malını ve nefsini özünü menden korumuş olar. Yalnız İslam hakkı istisnadır, hesabı da Allah'adır. Yani Ebubekir ve Umar radıyallahu anh demek istiyor ki la ilahe illallah değillerse artık korunmuş var. Nice vurursan aslında zekat vermeyenlerle Ebubekir vuruşur da namaz kıldılar, şehadet dediler ama zekat vermediler. Ve dediler ki Allah Teala Peygamber sallallahu aleyhi ve sellem'e dedi ki خُذْ مِنْ اَنْوَالِهِمْ صَدَقَةً sen onların mallarından zekat götür. Açık. Diyor ki sen onların mallarından zekat götür. Bu deyir Peygamber sallallahu aleyhi ve sellem'e aidiydi bu emir. Artık dünyasını değişipse biz vermeyik. Ve Ebubekir de vuruşur. Umar radıyallahu anh sen nice vuruşursan ki halbuki hadiste Peygamber sallallahu aleyhi ve sellem dedi ki yani la ilahe diyene kadar. Dedilerse mallarını ve kanlarını korumuş oldular. Ve Ebubekir dedi ki vallahi la uqatilenne men farraga beyne salat ve zekat. Di Allah'a and olsun namazla zekatı ayıranla vuruşacağım. Kim ayırırsa ki daha zekat Peygamber sallallahu aleyhi ve sellem dünyasını değişmeden zekat da gitti ama namaz var. Ayıranla vuruşacağım diyor. Hakikaten zekat malın hakkıdır. Allah'a and olsun ki eğer onlar Peygamber sallallahu aleyhi ve selleme vermiş oldukları hatta koyunun ayağı değersiz bir şeydi bile bakanlar. Hatta onu bile vermeseler onlarla vuruşacağım. Yani zekat meselesine göre. Ve Umar radıyallahu anh dedi ki Allah'a and olsun ki gördüm ki Allah Teala Ebubekir'in sinesini, köksünü açıp onlarla vuruşmaya ve bildim ki o haktır. O cür yani Ebubekir'in bir şey üzerinde böyle olmasıyla Umar radıyallahu anh bildim ki bu haktır. Fikirleşti Ebubekir'in bu herisliğine ki vacip olan şeyi yerine getirmeleri için nice herisiydi. Hatta en değersiz bir şeyi eğer sünnet ise, Peygamber sallallahu aleyhi ve sellem götürüp ise eğer onu bile bilmesine vuruşma hazırıydı. Ve sonra diyor ki Resullar, peygamberler insanlar içerisinde vehye en tabi olan insanlardı. Peygamberlerden daha çok tabi olan kimdi ki vehye? Çünkü birinci vehye bunlara gelip de ve Allah Teala da onlara öz desteği, öz yardımını kamil etmiştir. Yani vehye en çok tabi olan bunlar idi diye bunların Allah'tan kömeği, Allah'tan yardımı da neydi? Tam idi. Nece ki Allah da buyurur كُتَّبَ اللّٰهُ لَاَغْلِبَنَّ اَنَا وَرُسُولِهِ Allah Teala artık vacip etti, ferz etti ki ben ve Resulların mütlek galip gelesiyim. Ve hepçin başkaya da buyurur ki وَاَغَدْ سَبَغَدْ كَلِمَتُنَا لِعِبَدِنَا مُرْسَلِ Artık bizim sözümüz, elçilerimiz barisinde sözümüz hak oldu, vacip oldu. اِنَّهُمْ لَهُمْ الْمَنْصُرُونَ Mes onlardır yardım olanlar. وَاِنَّ جُنْدَنَا لَهُمْ غَالِبُونَ Ve bizim koşunumuz, bizim destemizdir galip olanlar. Ve başka ayda buyurur. اِنَّ لَنَنْصُرُ رُسْلَنَا وَالَّذِينَ اَعْمَنُوا فِي الْحَيَاتِ الدُّنْيَا وَيَوْمَ يَقُونَ اَشْهَدِ Biz mütlek Resullarımıza ve iman getirenlere hem dünya hayatında hem de şahitlerin kalkacağı gün, kıyamet günü mütlek yardım edesiyiz. Ve bu mühim nöktedir. Yani peygamberler vehye en tabi olanlarıydı. Allah'tan yardım idi, tam idi olarak, kamil idi. Ve kim de Aleyhisselatlar ve kim de peygamberlere tabi olursa onun tabiçiliği ne kadardırsa Allah'tan kömek, yardım da kadardır. Yani kim peygamberlere tabi olursa tabiçiliği çok oldukça Allah'ın kömeği de çoktur.
Ve Allah ile Musa aleyhisselam ile Harun iki kardeş idi, peygamber idiler. Allah ile onların ikisine deyir ki ve onlara tabi olanlara اِنْتُمَا وَمَنْ اِتَّبَعَكُمَا الْغَالِبُونَ siz ikiniz ve size tabi olanlardır, galip olanlar. Ve İsa aleyhisselam ve İsa aleyhisselam tabi olanlar hakkında Allah da buyuruyor ki اِذْخَالَ اللّٰهُ يَا عَيْسَى o zaman hatırla ki Allah da diyor ey İsa اِنِّي مُتَوَفِّيكَ gerçekten ben seni canını alacağım. Yani dünyada vefat ettireceğim. وَرَافِعُكَ اِلَيَّ ve özüme taraf kaldıracağım. وَمُتَحِّرُكَ مِنَ الَّذ۪ينَ كَفَرُوا ve küfür edenlerden seni temizleyeceğim. وَجَعِلُ الَّذ۪ينَ اتَّبَعُوكَ فَوْقَ الَّذ۪ينَ كَفَرُوا اِلَى يَوْمِ الْقِيَامَةِ ve sana tabi olanları kıyamet gününe kadar küfür edenlerden, kafirlerden üstün edeceğim. Ben sana tabi olanları kıyamete kadar küfür edenlerden üstün edeceğim. Ve İbn-i Kayyim Rahimullah buyurur ki mühim meselelerdir. Diyor ki Nasranilerin payı, İsa Peygamber'e tabiçlikten payı olduğu için Nasranilerin payı var İsa'ya tabiçlikten. Onlar Yahudilerden kıyamete kadar üstün edildiler. Çünkü Yahudiler İsa'ya tabi olmadılar da pislediler, pişirlediler. Ve Müslümanların da İsa Peygamber'e tabiçiliği daha çok olduğu için Nasranilerden kıyamete kadar üstün edildiler. Ve İbn-i Teymiye buyurur ki ve buna göre de her kim Peygamber sallallahu aleyhi ve selleme tabi olarsa Allah Teala onun Peygamber sallallahu aleyhi ve selleme tabiçiliğine göre Allah onunla beraber olar. Kim Peygamber sallallahu aleyhi ve selleme tabi olarsa Allah onunla beraber olar. Onun tabiçiliğini cesse olur. Çünkü Allah Teala buyurur ya eyyühen nebiyyü hasbukallah وَمَنْ اِتَّبَعَكَ مِنَ الْمُؤْمِنِينَ ey peygamber, sana ve sana tabi olan müminlere Allah kifayettir. Yani sana ve sana tabi olanlara. Ve kim de peygamber sallallahu aleyhi ve selleme tabi olarsa müminlerden Allah da ona kifayettir. Yani Allah da onunla beraberdir. Manası odur ki Allah ona kifayettir. Yani ne kadar ki insan tabi, tamsa tabiçiliği Peygamber sallallahu aleyhi ve sellem'e Allah'ın kifayeti de yardımı da tamdır. Nagis ise nagistir. Ve müminlerden kime de yani Peygamber sallallahu aleyhi ve sellem'e tabi olan müminlerden kime düşmenlik olarsa Allah ona kifayet eder. Allah onunla beraber olar ve bu ayeden de o insana, o mümine Allah'ın payı vardır. اِذْ يَقُولُ لِسَّاحِبِهِ لَا تَحْسَنْ اِنَّ اللّٰهَ مَعَنَا hatırlı o zaman ki mağarada Aski Abu Bakr'dan hicrete gidende Peygamber sallallahu aleyhi ve sellem mağarada dedi ki öz dostuna yoldaşına dedi ki kederlenme kederlenme eyyeten Allah bizimle beraberdir. Ve indiki zamanda Peygamber sallallahu aleyhi ve sellem ölenden sonra bir kesin gelbi eğer Peygamber sallallahu aleyhi ve sellem'e muvafıksa gelben Peygamber sallallahu aleyhi ve sellem'e beraberse hatta bedeniyle yoldaşlık etmese bile esas götürülen de nedir? Gelbidir. Beden sonradır. Gelbe tabi olur. Olabilir Peygamber sallallahu aleyhi ve sellem dövründe olup bedenden ama gelb olmayıptı. Nece ki Buhara Müslim'de Peygamber sallallahu aleyhi ve sellem diyor ki yalnız ki Tabuk dövüşüne giden de uzun mesafeydi. İsti hava, uzun mesafe, piyada çok çetindi. Dövüşe gelirler. Azuge de azdır. Ve diyor ki herhalde Medine'de öyle kişiler var ki ne kadar yol geçseniz de, hansı vadini keşseniz de onlar sizinle beraberdiler. Dediler ki onlar Medine'de oldukları halde ya Resulallah. Dedi ki onlar Medine'de oldukları halde. Üzür onları saklayıp. Üzüre göre çıkmıyorlar. Yani onlar Medine'dediler ama kalpleriyle Peygamber sallallahu aleyhi ve sellem'e sahabelerle beraberdiler. Halbuki onlar dövüşe, cihada gidirler. Ve dövüşe gidenlerle beraberdiler kalpleriyle. Ve Allah Teala da bu menevi beraberliklerine göre Allah Teala da onlarla beraberdir. Ve Kur'an da buna delalet ediyor ki onlar kalpleriyle, içleriyle sahabelerle, Peygamber sallallahu aleyhi ve sellem'le beraber idiler.
Ne vaxt ki onlar gəlirlər Peyğəmbər sallallahu aleyhi ve sellem yanına cihada getmək üçün, gəlirlər ki Peyğəmbər sallallahu aleyhi ve sellem onlara minik versin. Və Allah Resulü sallallahu aleyhi ve sellem yox idi minik vasitəsi ki onlara versin ki getsinlər. Və onları geri qaytarır. Qayıdırlar ağlaya-ağlaya. Qəlbləri yanır. Gözləri yaşla dolur. Və Allah da Quranda onları vəsf edir. Və buyurur ki وَلَا عَلَى الَّذ۪ينَ اِذَا مَا اَتَوْكَ لِتَحْمِلَهُمْ قُلْتَ لَا اَجْلُ مَا اَحْمِلُكُمْ عَلَيْهِ تَوَلَّ وَاَعِنُهُمْ تَف۪يلُنَا مِنَ الدَّمْعِ حَزَنًا اَلَّا يَجِدُوا مَا يُنْفِقُونَ Ve o kestlere de günah yoktur. Hansı ki onlar senin yanına geldiler ki sen onları minikle temin edesen. Ve sen de dedin ki size vermek için minik tapmaram. Geri kayıttılar gözleri yaşla dolu. Kederlenerek ki yani senin yani onların için yani harcadığı şeylerin olmadığı için. Ve sonra buyuruyor ki İbn-i Teymiye, eğer bir kişi şehirlerin birisinde, hansısa esirlerde, hansısa zamanda, hansısa bir esirde, hansısa ülkede, hansısa bir kentte, Peygamber sallallahu aleyhi ve sellemin getirdiği o hakla beraber olarsa ve insanlardan hiç kimse ona yardım etmese, Allah onunla beraberdir. Ve bu ayeden de onun payı vardır. İlla tansuruhu fekad nasarahullahu iz ahrajahu allazina kafaru thaniyatayn. Eğer siz ona yardım etmeseniz artık Allah ona yardım etmiştir. O zaman ki küfür edenler iki neferden ikincisi olarak onu çıkartmışlar. Nereden çıkartmışlar? Mekke'den. Abu Bakr'la Peygamber sallallahu aleyhi ve sellem. Bir gün mümkün fil gar. O zaman ki hatırlık onlar mağaranın içindeydiler. Sahibine, dostuna deyirdi ki kederlenme, həqiqətən Allah bizimle beraberdir. Deməli, ola bilər işin əvvəli yardımsızlık, köməksizlik, zəlillik, alçaklık görsənsə də burada Peygamber sallallahu aleyhi ve sellem zahirən neydi? Qovulublar, çıxıblar. Abu Bakr'la Peygamber sallallahu aleyhi ve sellem ikisidir. Və gizlənirlər, qaçıb gizlənirlər. Mağaraya girirlər. Mağarada gizlənmiş halda təqib olunublar, qaçıblar. Allah da ne deyir? Allah onlara yardım etdi. Kaçıblar, gizlenirler, təqib olunurlar. Ama Allah da ki, Allah ona yardım etdi. Ve Allah'ın yardımıdır. Ama zahiren böyle bakanda görsen bir. İşler ne vaxt açılır? Sonradan. Bir müddet geçenden sonra. Vaxt geçenden sonra bilirsen ki, Allah da olanın hikmeti büyüktür, genişdir. Ve Peygamber sallallahu aleyhi ve sellem'e de yardım Allah Teala'nın gönderdiği, Peygamber sallallahu aleyhi ve sellem getirdiği dine yardımdır. Ne vaxt olsa ve kim de buna uygun olarsa mənaca Peygamber sallallahu aleyhi ve sellem'in dostudur. Necə ki Abu Bakr onun dostuydu mağaradayken sahibiydi. Ve bu sahip, hansı ki mənaca sahip olan, bir var sahabe sözü sahip sözüne götürür. Sahip dostmak, yanında olan. Sahibun, eshabun, cemdette. Sahabetun, eshabun. Sahabe, eshab. Cem şeklinde sahabeler, yani dostlar demektir. Yani Peygamber sallallahu aleyhi ve sellem yanında olan. Sahip yanında olan değildir. Ayrılmayan. Sahibun, eshabnen, sahabetun, cem şeklinde. Sahabeler. Biz deyirik de sahabeler. Ve sahip dost. Yani Abu Bakr Allah da deyir ki Kur'an'da sahibihi. Dostuna, yani sahabesine, Abu Bakr'a Allah'ta sahib adlanır. Ve kim de, hansısa şehirde, hansısa kentte, hansı dövrde aslı olarak, İbn Teymiyye diyor ki, mena ile sahip olarsa Peygamber sallallahu aleyhi ve selleme, bedenle yok, kalbinle, çiğne, yani onun dinine yardım ediyor, onun dinini öğrenir, çattırır. Allah'tan emrettiği kimi sahiplik ederse, Allah Teala onunla beraberdir. O dini, Allah'ın dinini ayakta saklayan insan, hansı ki tek de olsa Allah'ın diniyledir. Ve bu tabi olan, Peygamber sallallahu aleyhi ve sellem tabi olana Allah kifayet eder. Hansı ki Peygamber sallallahu aleyhi ve sellem Allah kifayet etmişti, buna da kifayet eder. Ey Peygamber, Allah sana ve sana tabi olan müminlere kifayettir. Ve sonra hadisi zikredeyim. Geçen defa okumuştuk. Tekrarda fayda var. Allah da buyurur ki فَذَكِّرْ فَاِنَّ ذِكْرَا تَنْفَعُ الْمُؤْمِنِينَ Hatırlamak müminlere fayda verir.
İbn-i Mesud diyor ki Peygamber sallallahu aleyhi ve sellem işe namazını kıldı. Sonra gitti. Ve Abdullah İbn-i Mesud'un elinden tuttu ve Betha deyilen yere çıktı Mekke'de. Ve onu oturtturdu bir yerde. Etrafına xat çekti. Ve sonra dedi ki bu xatı keçme. Senin yanına kişiler gelecek. Sen onlara danıştırma. Onlar da seni danıştıran değiller. Ve sonra Peygamber sallallahu aleyhi ve sellem istediği yere gitti. Ben dedi oturmuştum. Abdullah Mesud deyir ki oturmuştum. Xettimin içinde. Ve kişiler geldi. Sanki Sudanlılardır. Qara. Saçları da bedenleri de. Ne dəri görsənmir, nə bir yerlər görsənmir. Və mənə tərəf gəldilər, amma xətti keçmədilər. Sonra getdilər Peyğəmbər sallallahu əleyhi və səlləm hansı istiqamət etmişdi ora. Və gecənin axırı oldu ki, Abla Məsul xəttdən çıxmır. Peyğəmbər sallallahu əleyhi və səlləm çəkdiyi xəttdən qırağa çıxmır. Sonra Allah Rəsulü sallallahu əleyhi və səlləm gəldi. Ben de oturmuştum ve dedi ki bu gece çok yoruldum. Yani yatmamışam. Bu gece yatmamışam. Ve sonra xəttin içine daxil oldu ve uzandı ve başını koydu benim budumun üstüne. Ve Peygamber sallallahu aleyhi ve sellem yattıqda ağzından hava çıxardı. Bir səslə xoruldama, bir de var hava. Ve ben de o cür oturmuştum ve Peygamber sallallahu aleyhi ve sellem buduma sökənmişdi. Kişiler geldi. Üzerinde ağ paltar. Onların gözəlliyini Allah daha yaxşı bilir, necə gözəl idilər. Və gəldilər, yanıma çatdılar və bir dəstəsi oturdu Peyğəmbər s.ə.v. baş tərəfində və bir dəstə də ayaq tərəfində. Sonra öz aralarında danışdılar və dedilər ki, bu Peyğəmbər kimi başqa birisini görməmişdik ki, ona buna verilən şey verilsin. Həqiqətən onun gözləri yatır, qəlbi isə ayıqdır. Ona misal çəkin, onun misalı bir ağanın misalıdır. Qəsir tikir və sonra ziyafət verir, qonaqlıq və insanları yeməyə içməyə çağırır. Kim icabət etsə, onun yeməyindən yiyər, içməyindən içər. Və kim icabət etməsə, onu cəzalandırar və yaxud ona əzab verər. Sonra onlar qalxıb getdilər və Peyğəmbər sallallahu əleyhi və səlləm ayıldı bu vaxt və dedi ki, onların dilini eşitdin. Bilirsən bunlar kimdir? Dedim ki, Allah və Rasulü daha yaxşı bilir. Dedi ki, onlar mələklər idi. Bilirsən mi onların çəkdiyi misal nə idi? Dedim ki, Allah və Rasulü daha yaxşı bilir. Dedi ki, onların çəkdiyi misal Rəhman idi, Allah Taala idi. Cənnəti tikdi və insanları, qullarını ona çağırdı, dəvət etdi. Kim icabət etsə cənnəti daxil olar və kim icabət etməsə ona cəza verər və yaxud da ona əzab verər. Səhih Sünnə Tirmizi Şeyh Albani səhih olduğunu deyil. Demə bu qissə, bu Abdullah ibn Məsudun qissəsi, hansı ki Abdullah ibn Məsud Peyğəmbər sallallahu əleyhi və səlləm çağırır onu və deyir ki, bu xəttdən çıxma. Və Abdullah ibn Məsudun Peyğəmbər sallallahu əleyhi və səlləm tabiçiliyi o gələn o qara insanların şərrindən onu qorudu. Hansı ki çirkin formada gəlmişdilər. Halbuki onlarla Abla ve Mesud arasında bir dənə nə var idi? Bir dənə qumun üstündə xətt var idi. Biraz külək əssəydi, bəlkə də xətt də gedərdi. Lakin deyir ki, bu xətt başqa xəttlər kimi deyildi. Bu sünnə xətti idi. Kim sünnə xəttindən qırağa çıxmazsa, sünnə xəttindən yapışarsa, Allah ona kifayət edər. Və bu barədə dəlillər də çoxdur. Hansı ki, Allah Taala bu ümməti sünnədən yapışdıqları üçün Allah bu ümməti qormuşdur. Sabit etmişdir, onlara yardım etmişdir. Və Abubakrın qissəsi məşhurdur. Abubakr xəlifə seçilən vaxt. Abubakr xəlifə seçiləndə Allah Taala bu dini qorudu. Peyğəmbər sallallahu əleyhi və səlləmdən sonra ona yardım etdi. Hətta Abu Hurayra radiyallahu anh deyir ki, Vallahi lezi la ilahe illahu. Özündən başqa ibadətə haqq məbud olmayan Allah'a and olsun. Əgər Abu Bakr xəlifə seçilməsəydi, Allah ibadət olunmazdı. Sonra yenə ikinci dəfə deyir. And içir. Əgər Abu Bakr seçilməsəydi, Allah ibadət olunmazdı. Allah ibadət edən olmazdı.
Sonra üçüncü defa deyir. Ve deyirler ki, ey Abu Hureyre, yani senin dediğin şey nedir? Dedi ki Abu Hureyre, Peygamber sallallahu aleyhi ve sellem Usame bin Zeyd'i 700 nəfərlik qoşunla Şam'a yola saldı. Ve Zihaşab deyilən yere çıxdığında Peygamber sallallahu aleyhi ve sellem dünyasını dəyişir. Hələ qoşun təzə çıxıb yoldadır. Ve Mədinə ətrafında ərəblər dindən çıxdılar. Ve Peygamber sallallahu aleyhi ve sellem sahabeleri toplaşdı Abubakır'ın başına. Dediler ki, ey Abubakır, qoşunu geri qaytar. Hansı ki Rumluların üstüne gelen qoşunu geri qaytar. Artık Mədinə ətrafında ərəblər dindən çıxır. Ve Abubakır dedi ki, özündən başka ibadete hak məbud olmayan Allah'a and olsun ki, hətta Peygamber sallallahu aleyhi ve sellem zövcələrin ayaqlarını İtlər yemirsə belə, itlər daşısa belə, Peygamber sallallahu aleyhi ve sellemin yola saldığı qoşunu mən qaytaran deyiləm. Ve Allah Resulü sallallahu aleyhi ve sellemin bağladığı bayrağı açan deyiləm. Ve Usame'ni yola salır. Ve Usame radiyallahu anh qoşunla gedir, halbuki cavan olur. 20 yaş olmur. Ama Allah Resulü sallallahu aleyhi ve sellem onu təyin eləmişdi. Usame radiyallahu anh, Usame bin Zeyd, gedir, qoşunla gedəndə hansı qəbilənin yanından keçirlərsə, hansı ki dindən çıxmaq istəyirlər. Bula deyirlər ki, daha din qutardı. Peyğəmbər sallallahu əleyhi və səlləm var idi, öldürsək, daha əssalam, bitdi. Hansı qəbilə ki, artıq dindən çıxmaq istəyir, mürtəd olmaq istəyir. Usame bin Zeyd qoşunla keçəndə deyirlər ki, əgər bunların gücü olmasaydı, bu cür qoşun göndərməzdilər. Qoy baxaq görək, geçsinlər, əgər Rumlularla görüşsələr, qarşılaşsalar, qalib gəlsələr, görək nə olur. Və onlar da Usame bin Zeydin qoşunu qalib gəlir, Rumluları məğlub edirlər, onları öldürürlər və salamat qayıdırlar və bu mürtəd olmaq istəyənlər dində qalır. Deyirlər ki, əgər bunların gücü olmasaydı, mənim gücü var, çıxırlar. Və dində sabit qalırlar. Yəni, Abubakırın Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsindən yapışmağı, Peyğəmbər sallallahu aleyhi ve sellem öləndən sonra bu bir faciə idi əslində. Ərəblər dindən çıxırdılar, mürtəd oldular və Abubakırın bu əməli insanların dində qalmasına və geri dönməsinə səbəb oldu. Ve Allah'tan istəyirəm ki, Allah da bizi öz dinində sabit etsin. Ve bizi Kur'an ve sünnə ile sələflərin, keçmiş müsəlmanların başa düşdüyü kimi Kur'an ve sünnə ilə yaşamağı hayatta təsbiq etməyi Allah da bizə müvəffəq eləsin. Subhanaka Allahumma ve bihamdik. Eşhedü en la ilahe illa ente. Estağfurullah.